Belə bir gözəl, kupçalı, 4 otaqlı həyət evimiz satışa çıxıb dəyərli izləyicilərimiz. Evimiz Sabunçu rayonu Maşdağ qəsəbəsinin girişində yerləşir. Evin də torpağında kupçası var. Bütün əşyaları evdə qalır, yalnız elektronika götürülür. Ümumi olaraq 2 sotda inşa olunub. Qazı, suyu, işığı çəkilib və daimidir. Evin qarşısında balkonu var, mətbəxdən balkona da keçmək olur. Evimizin qiyməti 98 min manatla satışa çıxıb, real alıcılara da endirim olacaq. Daxil olaraq evə istilik sistemi kombidir. Aboyları vurulub, döşəməyə də laminat döşənilib. Sol tərəfdə qonaq otağımız, sağ tərəfdə mətbəximiz yerləşir. Otaqları genişdir, həm də işıqlıdır. Burada mətbəxidir. Bir daha qeyd edim ki, bütün əşyalar evdə qalır, yalnız elektronika götürülür. Videonun əvvəlində qeyd etdiyim kimi mətbəxdən balkona da keçmək olur. Yataq otaqlarını təqdim edeyim sizə. Evimiz Sabunçu rayonu Maşdağ qəsəbəsinin girişində yerləşir. 2 sotda inşa olunmuş kürsülü qoşu daşla tikilmiş 4 otaqlı həyət evidir. Evin də torpağında kupçası var. Qazı, suyu, işığı daimidir. Əşyalar evdə qalır, yalnız elektronika götürülür. Qiymət 98 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Əlavə hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var, əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün minnətdaram.